Navimax, sevdikleriniz daim yanınızda. Deməli, bugün bizim atmosfer saytında belə bir məlumat gəlmişdi. 77 DC 247 dövlət nömrə nişanlı Prius markalı avtomobildir. Burada dövlət nömrə nişanlı müdaxilə var. Biz bunu aşağı şəkildə görürük. İndi buna sonradan nəsə əl gəzdiriblər. Amma bu DO oxunurdu. İndi qoparım. Qabaq nömrəsi də elədir. Bu elə belə olur. Buna el gəzdirilmir. Nəsə el gəzdirilmir. Orada el gəzdirilmir. Bu şəkildə görünür. Qaralanıb təmizdir. O oxunur. Bir dənə onu yenə də çəkəbilir. Siz sürücüsünüz. Adın necədir? Bəhruz. Siz bu maşını sürəndə bunun bir tip pasportun əlinizə alıb baxırsınız. Baxanda görürsünüz orada DO yazılıb. Siz bəs bunu necə oldu ki bu DO vəziyyətində idarə eləmişsiniz? DO vəziyyətində idarə eləməmişəm, bir dənə baxarsın, yəni DC vəziyyətində idarə eləmişəm. Orada da onunla da cərmələr də həmin bu nömrə ilə cərmələr gəlir. Həmin vəziyyətdə bu nömrə ilə mənə cərmələr gəlir. DC nömrəsi ilə cərmələr gəlir. Bəli. Kamerada indi belə göstərir, bax fikirlisi də göstərir. Cərmən kamera yazırsa. Amma mənə gəlir, mənim adıma gəlir. Yəqin ki, görüntüdə görünür, bu DO oxunur konkret. Avtomobilin sahibi sizsiniz. Siz icarəyə verirsiniz, taksi kimi istifadə edirsiniz. Siz də alanda bunu DC kimi almışsınız. Bəli, belə almışam, DC kimi. Yəni alanda bu vəziyyətdə almışam, beləncə, yəni o şəkildə görünən kimi yox, yəni biz onu beləncə görüb almışıq. Ümumiyyətlə bu bir inzibati xətadır. Siz elə bilin ki, digər bir adamın haqqına gedirsiniz. BO eləyirsiniz, BO-ya cərmə gedib, BO-nun da xəbəri yox. Bu düzgün deyil. İntibatı xətadır, bu polisi sizi burada nəyə gətirib, onu da bilirsiniz. İndi bilirik, bəli, dünənlər çağırılandan sonra bilmişik, nəyə gətirdilər. Bir də ki, ona da deyilir, başqa bir şey, başqa maşına gedir. Bu maşın saxlanılanda bu vəziyyətdə saxlanılır. Başqa maşına filan, müəllimlər orada da baxdı, görsətdilər. Dərmə bizə. O, Toyota, metallik Toyota Corolla-dadır. Aysa, ona da cərmə getmir, cərmələr hamısı mənim adıma gəlir. Yəni, orada göstəriblər mi? Məncə, siz indi deyirsiniz, mən indi bilirəm, bu maşında mən ən azından 6 aydır idarə edirəm, məni bir dəfə. Bir yaşınız var. Bəli. Və həyatda ikinizə bir. Qarşıda. Biliriz ki, bu formada idarə olunması sizə gələcək olan cərmələrin digər sürücüyə getməsinə səbəb olacaq. Bu da haqqın narazılığıdır. Və yaxud da hər hansısa bir törədə cinayətdən yayılmaq üçün bunu müdaxilə edirsiniz ki, sizə bir vasitələrin yayınasınız. Ola bilərsiniz, günahınız yoxdur, hər hansısa bir törədə. Və ümumiyyətlə, texniki vasitələrin aşkar elədiyi iki foto şəklə baxdıq. Hər ikisində də DO oxunur. Bəli. Sizin də sürücülük hüququnuz var. Bəli. Siz bilirsiniz də, yəni dövlət qeydiyyat nişanlı sürücü təmin saxlamalıdır, ona müdaxilə etməlidir. Bəli, onları bildirir. Standartlara uyğun olmalıdır. Bəli. Onun olduğunu təmin olmasını təmin edir. Amma mən buna belə baxanda müəllim, yəni göz qabağındadır, siz də onu deyirsiniz. İndi biz burada ayrı şəkildə görürük də, burada artıq müdaxilə var. Burada baxın. O nakleyka koparılıb oradan. Olubsa məlim, bizdə olmayan bir şeydir, biz də deyirik ki, bu DC oxuyuram. Onu görürəm məlim, biz deyirik. Nakleyka burdan önce koparılıb. Bəli, onu bilirəm, amma fakt bunu mən... Həm deyirsiz bilirəm, həm deyirsiz bilirəm. Onu izi bilirəm, yəni bunu bu dəqiqə DC oxuyuram da. Onu belə bir problem yaradacağını bilmirik. Bu tədbir, indi barənizdə tədbir görüləcək yəqin ki, yol polisi məsələni araşdıracaq və görüntülər əsasında da sizə sübut olmayacaq ki, nədir, nə deyil. Amma bu səhvə bir də ümid edirik ki, təkrarlamazsınız, heç biriniz bu əməli törətməzsiniz. Çünki bu qanunu birbaşa pozmaqdır. Bax, burada nə qədər maşınlar dayanıb, ətrafınızda görürsünüz. Bax, görürsünüz, o deyə 882 defis işarələrini pozur. Sizdə bu vəziyyət. Yəni, burada dövlət qeydiyyat işarələrinə müdaxilə edən nə qədər nəqliyyat vasitəsi görürsünüzsə, hamısı məsuliyyətə cəlb olunacaq. Standart xətalar məcəlləsinin 342-ci maddəsinə əsasən nəqliyyat vasitəsi standartlara uyğun olmadığı halda, qüsurlar üsulla müdaxilələr olunduğu halda 100 manat məbləğində cərimə tətbiq olunur və 4 bal nəzərdə tutulur. Olsun, problem deyil amma mənim üstümə qalır, amma mən eləməmişəm. Yəni inzibatım deyil, yoldaş sürücü. Sürücüm var mənim, bəli. Sürücü kimdirsə, sürücülük hüququnuz varsa, yol hərəkəti haqqında qanunları bilirsiniz. Yol hərəkəti haqqında qanunda da yazılır ki, standartlara uyğun olmalı dövlət qeydiyyat nişanı. Uyğun olmadığı halda da inzibati xətalar məcəlləsi 342-ci maddəsinə əsasən protokol tərtib olunur, nəqliyyat vasitəsi duracağı yerləşdirilir. Ta ki bu standartlara uyğun olan olub ondan sonra. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.